Kanal izləyiciləri, bu gün sizi Xırdalan'da mərkəzdə Sultan Şahlıq Sarayının arxasında belə bir 8 mərtəbə binanın 8-ci mərtəbəsində kubçalı qanuni 3 otaqla tanış edirik. Dəhlizidir, dəhlizi ilə mətbəxi istipoldur. Qonaq otağından başladıq çəkilişə, bu qonaq otağıdır. Kombisi var. Mənzilimiz əşyalıdır. Göstərəcəyik. Dəhliz sistemidir. Dəhlizində belə bir şkaf da yığılır, görürsünüz. Sanitar qovşağıdır. Bütün aksesuarlar qurulub. Asma tavanı var. Yataq otağıdır. Uşaq yataq otağı göstəririk. Belə bir şkafı da var. Bu böyüklər üçün nəzərdə tutulub. Yataq otağı, belə geniş yataq otağı var. Göstəreyim. Baxın. Şkafı, tumbuçkası. Kombisi də var. Mətbəx mebeli görürsünüz. Bu da mətbəxidir. Ayrıca mətbəx. Bu da eyvanıdır. Kombisi var, qazı suyu işığı, kupçası var. Bu da Xırdalanın panoramasıdır. Mənzilimiz qabağa baxır. 8 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Qanuni 3 otaqlı 74 kvadratdan ibarət mənzildir. Mətbəxlə dəhlizi istipoldur. Tam təmirlidir. Kupçası da var. Sizin də əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.